Dəyərli izləyicilərim, Masazırdan salamlayıram sizi. Masazırda prospekt yolun kənarında gördüyünüz kimi belə bir üç otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Tam təmirli mənzildir. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Kupçalı mənzildir. Qazı, su, işığı daimidir, iki sürətli lifti var. Hal-hazırda çəkdiyim otaq mənzilimizin qonaq otağıdır. Çox gözəl zövqlə təmir olunub. Belə bir mənzərəsi var. Bura mənzilimizin mətbəxidir. Mətbəx burada nəzərdə tutulub. İki otaq olub, üçə düzəlib. Gəlin evi tanış edim sizə. Bu gördüyünüz qapı mənzilimizin giriş qapısıdır. Mənzilə daxil olduqda burada sağda yerləşir sanuzelimiz. Bura mənzilimizin yataq otağıdır. Buradan eyvana da çıxış var. Ümumi sahəsi 68 kvadratdır. 17 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Starter qiymət 110 min manatdır. Real müştəriyə endirim olunacaq. Nəzərdə çatdırım ki, evimiz kupçalı evdir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.